Birləşmiş Millətlər Təşkilatının Qaçqınlar üzrə Komissarlığı Qara Qabağı tərk edən ermənlərə qarşı rəftərlə bağlı açıqlama verib. Bu barədə qurumun Ermənistandakı nümayəndəsi Kavita Bellani mətbuat konfransı ilə çıxış edib. Pis rəftər halları qeydə alınmayıb. Uzun və yorucu yol, tıxac, insanlar üçün çətindir. Heç kim təzyiqə məruz qalma halları barədə məlumat paylaşmayıb. Onun sözlərinə görə Ermənistan hökuməti Qarabağdan gələn ermənləri sərhəd qeydiyyat mərkəzlərində qeydiyyat alır. Digər bölgələrdə isə əlavə ona yaxın humanitar mərkəz fəaliyyət göstərir. Qeydədəki Beynaxalq Qızıl Xaç Komitəsi əməkdaşlarının müşaəəti ilə Xankəndi-Gorus istiqamətində Laçın sərhəd buraxılış məntəqəsində erməni əsilli şəxslərin sərbəst keçidi təmin edilir. İndiyədək minlərlə Qarabağ ermənisi Laçın sərhəd buraxılış məntəqəsindən manəyyəsiz keçərək Ermənistana üst düşüb. Xatırladaq ki, Azərbaycan mərkəzi hakimiyyəti Qarabağ Ermənilərinin Azərbaycana reintegrasiyasını istədiyini bəyan edib və Qarabağdakı Erməni sakinlərə ərzaq paylayıb, tibbi yardım göstərib.